Böyük Çingiz Xan deyirdi, bir mıx bir nalı saxlayar, bir nal bir atı saxlayar, bir at bir sərkərdəni saxlayar, bir sərkərdə bir ordunu saxlayır, bir ordu bir dövləti saxlayır. Bu günləri Azərbaycan əskərinin əlində olan o silah nə qədər mükəmməl və düşmənə qarşı istifadə olunanda öz gücünü daha yüksək səviyyədə göstərməyə qadirdirsə, demək, Azərbaycan əskəri bundan mükəmməl səviyyədə istifadə eləyərək qarşıda qoyulmuş tapşırıqları yüksək müvəffəqiyyətlə yerinə yetirəcək və biz buna inanırıq. Verilişimiz yavaş-yavaş başa çatır.